Hazırda Salyan Mərkəzi Kitabxanasında 114 kitab abidə qeydiyyatdadır. Onlardan 102 kitabxananın mübadilə şöbəsində saxlanılır. Qalan 11 kitab abidəsi isə şəxsi evlərdə qorunan Qurani Kərimin qədim nümunələridir. Bir əsrdən çox yaşı olan bu nadir nüsxələr dövlət reyestr xidmətində qeydiyyata alınaraq kitab abidələr siyahısına daxil edilib. Kitabxanada ayrıca güşədə saxlanılan kitab abidələrin 69-u lüğət tərkibli, 15-i isə söz birləşmələri haqqında ensiklopedik lüğətlərdir. Digər 6-sı isə yer planetindən bəhs edən ensiklopediyalardır. Kitab abidələrdən 5-ində insan fiziyonomiyasının, ikisində isə dünya xalq yaradıcılığının ən kiçik məqamları belə orijinallığı ilə əksini tapıb. Kitablar tarixi faktları özündə əks etdirməsi baxımından da önəmlidir. Belə ki, qorunan nümunələrdən 4-ü dünya tarixinin ayrı-ayrı dövrlərinin, ikisi isə Bizans imperiyasının tarixi həqiqətlərini bugünümüzə çatdırır. Həmin kitabları bura, deməli, 1920-24-cü illər ərzində Salyanda prokuror işləmiş bir nəfər yoldaş, köçərkən buradan həmin kitabları kitabxanaya, öz şəxsi kitablarını, kitabxanasını kitabxanaya hədiyyə olaraq verirdi. Kitab abidələri içərisində ən qədimi isə Qurani Kərimin əlyazma nüsxələridir. Nəfis şəkildə hazırlanan bu kitabların ən azı 200 ilə yaxın yaşı var. Qeyd edək ki, müqəddəs kitabımızın nadir nüsxələrindən olan bu nümunələri son anda, tam təsadüf nəticəsində xilas etmək mümkün olub. Kür çay qırağında tanışım tərəfindən gördüm Quran-ı Kərim, əlyazma Quran-ı Kərim qədim nüsxələri kürə atmaq istəyirdilər. Soruşdum, niyə görə atırsan? Dedi, bərəqlər keyfiyyətini itirib, atıram, axar sütdə, pak sudur, təmiz yerə. Xahiş elədim, dedim, verin mənə, mən onları bərpa eləyəcəm. Bu nadir abidələri olduğu kimi saxlamaq isə kitabxanıçılara asan başa gəlmir. Bununla belə onlar kitabları kifayət qədər etibarlı qorumağa çalışırlar. Bizim Mərkəzi Kitabxananın fondunda olan nadir kitabları biz xüsusi dərman məhlulları ilə, müəyyən preparatlarla onları demək olar ki, hər gün müntəzəm olaraq onları təmizləyirik, qoruyuruq, saxlayırıq ki, onlar nəsildən nəsilə çatdırılsın. Yaxşı kitabı iki dəfə oxuyanda bizə elə gəlir ki, yeni dost qazanmışıq. Həmin kitabı təkrar oxumaq köhnə dostu yenidən görməkdir. Gəlin, Volterin bu dahiyana fikrinə hər birimiz sadiq qalıb, uzun illərdir bizlər də dostluq edən bu kitabları məhv olmağa qoymayaq. Elman Əliyev, Şahin Həsənov, Anar Rəhimov, Lider TV, Salyan.